Sumqayıt Məhkəməsinin qərarına əsasən keçmiş deputat, borc qalmaqalları ilə gündəmi zəbt edən Rafail Cəbrayılova və qardaşına məxsus dərhal MMC tərəfindən Mehdiabad Novxanı şossesi üzərində 5,65 hektar torpaq sahəsində tikilmiş 23 ədəd 6 mərtəbəli binanın ikisi və kompleksdəki obyektlərdən biri söküləcək. İddia edilib ki, məhkəmə söküntü işlərinin Cəbrayılov qardaşlarına məxsus şirkət tərəfindən aparılması barədə qərar çıxarıb. Səbəb kimi, həmin ərazinin 1,4 hektarının Binəqədi Oil Company əməliyyat şirkətinin istifadəsində olmasıdır. Qeyd edilib ki, kompleks tam məskunlaşıb və binaların böyük əksəriyyətində məcburi köçkünlər yaşayır. Əziz izləyicilər, əgər kanalımıza abunə olmamısınızsa, videonun aşağısındakı abunə ol düyməsini və zınqrov işarəsini basın. Videonu bəyənməyiniz və şərh yazmağınız bizim üçün önəmlidir.